Hər birinizi salamlayıram. Mən Estela. Bu gün sizlərə Azərbaycan YouTuberləri haqqında danışacağam. Azərbaycan YouTuberlərinə keçmədən öncə birinci özümüzə bu sualı verək. Azərbaycanda YouTube varmı? Daha doğrusu YouTube'a normal video atan varmı? Təbii ki də var. Və mən bu YouTuberlər haqqında sizə öz fikrimi Onda bildirəcəm. YouTuberlərimiz gəlsin. İlk öncə mənə görə Azərbaycanın ən yaxşı YouTuberi Harun Məmmədovdur. Və hətta kanalının Shorts bölməsinə girsəniz, Harun Məmmədova aid bir edit videosu da görəcəksiniz. Bu adam möhtəşəm uşaqdır. Başqa ölkələrə səyahət edir və videolar çəkir. Bunlar vlog tərzi videolar olur, amma ürün incələmə videoları və qutu açılım videoları da kanalda var. Sıradakı YouTuberimiz isə Zevs, yəni Ruslan Quliyevdir. Son 2-3 ildə çəkdiyi videolardan danışmaq istəmirəm. Amma ondan öncə qışqırtma videoları çəkirdi və mən bu videolara baxırdım. Sonrakı YouTuberimiz isə Energizer. Bu kanalda əsasən PUBG videoları olur və bu videolar mənə maraqlı gəlir və izləyirəm. Və sıradakı YouTuberimiz Fərid Bro. Bu kanal qısaca mənə görə Azərbaycanın Mr. Beast demək də olar. Və bilmədiyim şəkildə bu adamın qapaq fotoqrafları dəhşət gözəldir. Sıradakı YouTuberimiz isə İlkin Feyziyev. Bu kanal bir şeyin üstündə durmur. Sual-cavab videoları, günlük vlog videoları, bir gün keçirdim videoları və mənim ən sevdiyim videoları, bir gün keçirdim videoları, bir gün keçirdim videoları isə məsəl üçün mavi rəngli bir gün keçirir. Və sıradakı YouTuberimiz isə Fərəd. Logo adı ilə söyləsək FRC. Fərəd Azərbaycanda kanalında tepki videoları çəkir və bu videolar maraqlıdır. İzləyə bilərsiniz. Və son olaraqsa Rafinş. Hələ ki o filmlərə baxıb tepki verir. Onlar çox bomba videolardır. Özünü də izləyə bilərsiniz. Özü öz şəxsi kanalında shorts videoları çəkir və bunlar yumor videolarıdır. Bəli uşaqlar, videomuz bu qədər idi. Videodakı gördüyümüz bütün YouTuberlər hər biri bir-birindən yaxşı YouTuberlərdir. Özlərini də buradan salamlayıram. Əgər videomu bəyəndiysəniz, videoya bir ədəd like qoymağınız mənim üçün yetərlidir. Videonu izlədiyin üçün sağ ol. Mən Estelar.